Salam əziz əməkdaşlar və çox hörmətli oxucular. 20 iyul Beynəlxalq Tort günüdür. Hər bir ölkənin mədəniyyətinə uyğun reseplərdən yararlanaraq tortlar bişirilir. Tortları müxtəlif mərasimlərlə əlaqədar hazırladıqlarına görə onların forma və ölçüləri də kəskin surətdə fərqlənir. Tortla əlaqədar çoxsaylı faktlar və maraqlı məlumatlar verilmişdi. Bunların çox hissəsi hətta Guinness'in rekordlar kitabına daxil edilmişdi. Bunlara misal olaraq ABŞ-ın Michigan ştatında hazırlanmış tortu göstərmək olar. Bu tort stoldan 30 metr hündür idi və 100 pillədən təşkil edilmişdi. Həmçinin ən ağır tort da ABŞ-da yaradılıb. Lakin bu tort Alabama ştatına aid edilir. 50 tondan ibarət olan tort ağırlığına görə seçilir. Bu möhtəşəm tortun bir hissəsini dondurma təşkil edirdi. Onun görkəmi isə ştatın coğrafik kartında olduğu kimidir. Dünyada ən uzun tort Pirt kulinarları tərəfindən yaradılmışdı. Onun uzunluğu 46 metrdən ibarət idi. Üzəri bolluca şəkərlə qarışdırılmış meyvələrdən və kremdən olan qızıl güllərdən təşkil olunmuşdu. Daha sonra bu tortu 15 min hissəyə bölərək Peru'nun həmin ay ərzində ad günü olan bütün uşaqlarına payladılar. Bizim qonşu Rusiyada bu rekordlardan uzaqda qalmamışdı. Ən böyük formada olan tort Moskvanın tanınmış mərkəzi univermağının ad günündə hazırlanmışdı. Tort bol formada cem və marsipanla bəzədilmişdi. Onun hündürlüyü Guinness'in rekordlar kitabında mütəxəssis kimi işləyən ekspertlər tərəfindən ölçülmüşdü. 3 metrdən və 3 tondan ibarət olan bu tort seçilirdi. İlk əvvəl çox billəli tortlar Londonda meydana gəlmişdi. Bu kimi tortları zallara gətirərkən öz görkəmi, hündürlüyü, çəkisi ilə mərasim iştirakçılarını heyrətləndirirdi. Lakin bu tipli proses ilk dəfə olaraq 18-ci əsrdə həyata keçirilmişdi. Müasir zamanımızda tortlar bezi, marsipan, şokolad və meyvə və merenga ilə bəzədilir. Tortun bəzədilməsi isə insanın fantaziyasından və onun sifariş verən şəxsin istəklərindən asılı olaraq dəyişir. Vətənimizdə də çox çeşidli tortlara rast gəlmək mümkündür və hazırki dövrdə xüsusi kulinarlar tərəfindən hazırlanan şirniyyatlar öz görkəmi, keyfiyyəti ilə seçilir. Toy üçün nəzərdə tutulmuş tortların əksəriyyətinə qədim Romada rast gəlmək olar. Lakin burada tortu gəlinin başı ilə bəzəyirdilər. Xüsusən istəkdən asılı olaraq dəyişikliklər də etmək olurdu. Müasir zamanımızda isə toy üçün nəzərdə tutulan tortlar xüsusən seçilir. Əvvəllər tortların görkəmi əhəmiyyət kəsb etmirdi və onlar çox sadə hazırlanırdı. Beləliklə, xüsusi qaydada hazırlanan böyük desertlər bir neçə mərtəbədən təşkil olunur, bu qaydada meyvə və kremlə bəzədilir.